Əziz dostlar, salam İqman TV izləyicilər. Biz bugün nəhayət ki, Gənc şəhərinə gəldik. Bu da Belçikanın mükəmməl şəhərlərindən biridir. Bugün fevralın 22-sidir. Qarabağ futbol klubumuz dünən axşam saatlarında bu şəhərə gəlib. Sabah isə inşallah yerli vaxtla saat 9-da 20 fevral oyunumuz başlayacaq. Məlumat üçün bildirim ki, biletlərimiz qonaq sektoru üçün qonaq sektoru tərəfdə olan kassada satılacaq. Oyunun başlamağına 3 saat qalmış biletlər satışa çıxacaq. Gəlin, dəstəkləyin. İnşallah qələbə bizimlədir. Thank you.